həvəskar astronaut 3 gün kosmosda qaldıqdan sonra Atlantik okeanına uğurla eniş edib. Bu, yerin orbitinə çıxan ilk xüsusi mülki qrupdur. Astronaut qrupunun missiya komandiri vəzifəsini icra edən Shift for Payment Inc. elektron ticaret firmasının baş direktoru 38 yaşlı milyarder Jared Isaacman rəhbərliyə edib. Crew Dragon'daki 4 oturacaq üçün milyarder həmkarı Elon Musk'a təxminən 200 milyon dollar məbləğində vəsait ödüyüb. Isaacman'la birlikdə kosmos səyahətinə tanımadığı 3 şəxs qatılıb. Geofizik və keçmiş NASA astronaut namizədi 51 yaşlı Sian Proctor, 29 yaşlı Felcher Haley Arsenault və hərbi hava qüvvələri veteranı aerokosmik məlumat mühəndisi 42 yaşlı Chris Semrowski. Bu səfər Elon Musk şirkətinin kosmik turizm bazarında yeni bir mərhələdir. Missiya lideri Todd Erickson mətbuat konferansında kosmosa səyahətin bundan sonra adi şəxslər üçün daha əlçatan olacağını bildirib. Lamiya Orucova, Vaqif Vahabzadə, Elim TV.